Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Səhər saatlarında Tacikistanın Dağlıq Bədəxşan Muxtar vilayətində Sares gölü yaxınlığında 5 bal gücündə yeni yeraltı təkanlar qeydə alınıb. Oxu24.com xəbər verir ki, bu barədə Tacikistanın Fövqəladə Hallar Komitəsinin mətbuat xidməti məlumat yayıb. Ölkənin Seismologiya İnstitutunun məlumatına görə 28 fevral 2023-cü il tarixində yerli vaxtla saat 09:21-də Tacikistan Respublikası ərazisində zəlzələ qeydə alınıb. Zəlzələnin episentri Düşənbə şəhərindən 390 km cənub-şərqdə, Murqab rayonundan 58 km qərbdə və Sares gölündən 63 km şərqdə Qəbələ rayonunun Mirqab rayonu ərazisində yerləşib. Məlumatda deyilir.